Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanın sərəncamı ilə Cahid Bağçı Azərbaycanə yeni səfir təyin olunub. Cahid Bağçı 1964-cü ilin iyunun 25-də Türkiyənin Çorum əyalətinin Osmancık rayonundan adan olub. Orta Doğu Texniki Universitetinin Sosiologiya fakültəsini bitirib. Doktorluq işini Böyük Britaniyanın Mançester Universitetində müdafiə edib. 1988-ci ildə Dövlət Planlaşdırma Təşkilatlarının Sosial Planlaşdırma İdarəsində işləməyə başlayıb. Türkiyə Böyük Millət Məclisində 23-cü, 24-cü və 25-ci çağırışlarda Çorumdan millət vəkili seçilib. Türkiyə-Avropa İttifaqı Parlament Komissiyasının üzvüdür. Evlidir, 3 övladı var. Yeni səfir Cahid Bağçı da öz növbəsində Türkiyə prezidenti Recep Tayyip Erdoğan'a təşəkkür etdi. O Twitter paylaşımında qeyd edib ki, prezidentimizin qərarı ilə Türkiyə Maarif Fondunun himayədarlar heyətinin daimi üzvlüyündən dost və qardaş ölkə Azərbaycanaz səfir təyin olundu. Bizi bu qürurverici və şərəfli vəzifəyə layiq görən cənab prezidentimizə təşəkkürlərimi bildirirəm. Cahid Bağçı daha sonra bu vəzifəyə təyin olunmasına dəstək verdiyi üçün Türkiyənin xarici işlər naziri Mövlud Çavuşoğlu'na da təşəkkür edib. Əsaslı dostluq və qardaşlıq ruhu ilə şövqlə işçi arı kimi işləyəcək. Allah vəzifə bizə uzaq yerinə yetirməyə nəsib etsin. Qeyd edək ki, Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaralın səlahiyyət müddəti başa çatıb. Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğanın sərancamına əsasən, səlahiyyət müddəti başa çatdığı üçün ümumilikdə 10 səfir geri çağrılıb, 13 ölkəyə yeni səfir təyin edilib.